Turan Tovuz klubunun baş məşqçisi Ayxan Abbasov beynəlxalq əlaqələri gücləndirmək və təcrübə toplamaq yönündə Niderland səfərinə yollanıb. 42 yaşlı çalışdırıcıdan başqa klubun idarə heyətinin üzvləri, köməkçisi və akademiya koordinatoru da Niderlandda səfərdədirlər. Səfərin əsas məqsədi buradakı qabaqcıl klubların əsas komandalarla tətbiq etdikləri yeniliklər, məşq prosesi, klub idarə etməsi və struktur bölgüsü üzrə iş prosesi, akademiyaların fəlsəfi infrastruktur layihələri və müasir texnologiyaların futbolda tətbiqini yaxından öyrənmək və təcrübə toplamaq olub. Klub nümayəndələri PSV və Feyenoord klublarının düşərgəsində olublar.